Salam, hər vaxtınız xeyir olsun. Mən Sərəvər Rəşidov. Çevrə və dairə mövzusunun birinci alt başlığı ilə videomuza başlayırıq. Diametri 8 olan çevrənin uzunluğunu tapın. Əvvəlcə çevrənin diametrə görə düsturu C bərabərdir, pi vurulsun D'dir. Yəni ki, diametri vurursunuz pi-yə. Diametri 8-dir, pi-ni vurursunuz 8-ə. Cavab olar 8 pi. Əgər radiusa görə sahə düsturunu bilmək istəsəniz, radius bərabər, C bərabərdir 2 pi-r. Çevrənin radiusa görə çevrənin uzunluğu düsturu. Diametri 8-dirsə, radius hər zaman diametrin yarısıdır. Diametri 8-dirsə, radius 4-dür. Gətirib yerinə qoysanız, C bərabərdir 2 pi vurulsun. Radiusun yerinə 4 qoyarsınız. Cavab yenə də 8 pi eləyər. Uzunluğu 24 pi olan çevrənin radiusu. Çevrənin radiusa görə uzunluğu düsturu C bərabərdir 2 pi-r-dir. Yəni 2 pi-r-i bərabərləşdirəcəm 24 pi-yə. 2 pi-r bərabərdir 24 pi-yə. Bərabərliyin sol və sağından pi-ləri ixtisar eləyəcəm. 2 r bərabərdir 24-ə. R bərabərdir 24-ü bölərəm 2-yə. 12. Radius D variantı. Üçüncü sual. Radius r olan çevrənin uzunluğu. Dedik ki, radius r olan çevrənin uzunluğu C bərabərdir. Üzr sayın. C bərabərdir. 2 pi-r yox. D variantı. C bərabərdir. 2 pi-r düsturu ilə tapılır. Diametri D olan çevrənin uzunluğu isə pi-d düsturu ilə tapılır. A variantı. İzahını da deyim. Diametr 2 r olduğuna görə C bərabərdir. 2 pi-r düsturunda bu 2 r-in yerinə d qoyacağım. Olacaq pi vurulsun d. O 2 r-in yerine d koyduk, oldu pi d. Beşinci sualla devam edirik. Uzunluğu 16 olan vətər çevrədən mərkəzindən 6 məsafədədir. Deməli bu vətərdir. Uzunluğu 16 olan vətər çəkirəm. Bu vətərin uzunluğu AB vətərinin uzunluğu 16-dır. Mərkəzdən məsafəsi 6-dır. Mərkəzdən vətərə endirilən perpendikulyar vətəri yarıya bölür və ya tərsinə. Mərkəzdən vətərə endirilən parça bu vətəri yarıya bölürsə, demək ki, perpendikulyardır. Perpendikulyar isə demək ki, yarıya bölür. Bu, dəfələrlə istifadə edəcəyimiz xassədir. Mərkəzdən məsafəsi 6-dır, yəni perpendikulyar 6-dır. Perpendikulyar olduğuna görə vətər yarıya bölünür, yəni 16-8-8 bölünür. Çevrənin radiusunu soruşursa, elə onu B-yə birləşdirsək, çevrənin radiusunu taparıq. Pifagor teoremindən tapırıq. Ruhu şad olsun Pifagor. 6-nın kvadratı topla 8 kvadratı. 100 eləyər, R-dən də çıxar. Kök altında 10 B variantı. Diametri 9 olan çevrənin radiusu. Radius diametrin yarısıdır. Hər zaman 9 bölünsün 2, 4.5. Bu niyə qaçırır? 4.5 A variantı. Radius 4 tam olmuş çevrənin diametrini soruşur. Radius diametrin yarısıdırsa, o zaman diametr radiusdan hər zaman 2 dəfə böyükdür. Yəni 2-ni vuracağım 4.5-ə. Radiusu veribsə, diametri tapmaq üçün 2-ə vuracağım. 9 olacaq B variantı. Radius 6 olan çevrənin 120 dərəcəlik mərkəzi bucağına uyğun qövsün uzunluğu. Əvvəla qövsün uzunluğu düsturunu məsləhət görürəm ki, əzbərləyin. Qövsün uzunluğu düsturu PR alfa bölünsün 180 dərəcədir. Çevrə çəkirik. 120 dərəcəlik mərkəzi bucağa uyğun qövs. Tutaq ki, bir dənə mərkəzi bucaq var. Mərkəzə oxşamasa da. Deməli, mərkəzi bucaq var. Bu 120 dərəcəli mərkəzə uyğun qövs gördüyünüz bu rəhliyi qırmızı hissədir. Bu 120 dərəcəli mərkəz, radiusda 6-dır bu arada. 120 dərəcəli mərkəzi bucağa uyğun bu qövsün uzunluğu. Yəni, nə anlayacağımız budur ki, AB qövsünün uzunluğu. Yəni, buradan bura neçə santimetrdir, onu soruşur. Düstura baxaq. Mərkəzi bucaq 120 dərəcədirsə, qövs də 120 dərəcədir. Niyə? Mərkəzi bucaq sökəndiyi qövsün dərəcə ölçüsünə bərabərdir. Üstüne baksanız pi sabittir. Olduğu kimi kalacaktır. R verilibdir. R'in yerine koyacağım 6. Alfa hemen qövsün dərəcə ölçüsüdür. Yerine koyacağım 120. Bölünsün. Mesela bu kaçır. 120 bölünsün 180. 180'den 6'ını ixtisar eləyərəm elə 6'ya.
eləyər 30. 120-ni də 30-a böləndə 4. 4 pi D variantı. 60 dərəcəli mərkəzi bucağa uyğun qövsü. Bunu o zaman əllə çəkirəm. Mərkəzi bucaq 60 dərəcədirsə, onun sökəndiyi qövsdə 60 dərəcədir. Mərkəzi bucaq sökəndiyi qövsün dərəcə ölçüsünə bərabərdir. Yəni, anladıq ki, bizdən A-dan B-yə qədər məsafəni soruşur. Radius isə 18-dir. Aparıb yerinə qoyuram, qövsün uzunluğu düsturunda PR alfa bölünsün 180 dərəcə. P sabittir, R verilib 18, alfa qövsün dərəcə ölçüsüdür 60 dərəcə, PR alfa bölünsün 180. 60, 180-dən 60 ixtisar getdir, 60-a bölündük. Burada 3-dür, 18-də 3-ə böləndə 6 pi y variantı. 10 nömrəli sual AO AB-yə bərabərdir. Gördüyünüz kimi AO çevrənin nəyidir? Radiusu. Bəs OB çevrənin nəyidir? O da radiusu. Onda OB AB-yə bərabərdir. Ona görə ki radiusdur. Onda orada necə bucaq yarandı? Bərabər tərəfmiş bucaq da. Təkrar çəkirəm. Şərtdə buranı bura bərabər veribdir. Mən də deyirəm ki, bu OA çevrənin radiusudursa, OB də çevrənin radiusudur, onda OB də OA-ya bərabərdir və beləliklə aldıq bərabər tərəfliş bucaq. Bərabər tərəfliş bucağın hər bir daxili bucağı 60 dərəcədir. AOB-ni soruşur, yəni mərkəzi bucağı soruşur C variantı. Bucaq A 60 dərəcədir. Gördüyünüz kimi burada... Bura tutaq ki, mərkəzdir. Bura 60 dərəcədir. Çevrənin radiusları bərabərdir axı. Bura OA bərabərdir OB-yə. Çünki ikisi də çevrənin nəydi? Radius. O zaman bu bərabər yanlı üç bucaqdır. Onda bura da 60-dır. 60, 60, 120, bura oldu 60. Cəmi yüksəsən olmalıdır. O zaman gördük ki, bu yox, bərabər yanlı ilə yanaşı, həm də bu bərabər tərəfliş bıcaq çıxdı. Çünki bərabər yanlış bıcağın bir bıcağı 60-dirsə, o bərabər tərəfliyə çevrilir. A, O 5-dirsə, o zaman B, O da 5-dir, o zaman B, A da 5-dir. Elə bizə A, B-ni soruşur. Hansı təklif doğru deyil? Baxır təklifə də. Çevrənin diametri onun radiusundan 2 dəfə böyükdür. Əlbəttə, diametri radiusundan 2 dəfə böyükdür. 3 dəfə böyük olmayacaq ha. İstənilən çevrənin uzunluğunun öz diametrinə nisbəti pi-dir. Bəli. C bərabərdir pi-d düsturu deyilmi? Buradan pi bərabərdir c bölünsün d. Pi nədir? O da 3,14 sonsuz dövrsüz. Yəni hər zaman çevrənin uzunluğunu d-yə bölsəniz 3,14 sabit ədədini alacaqsınız. Əlbəttə bu hər zaman doğrudur. Çevrənin uzunluğunun onun diametrinin uzunluğu ilə düz mütənasibdir. C ilə D düz mütənasibdir. Çünki C bərabərdir PD. Gördüyünüz kimi xəttə asılıdır, düz mütənasibdir. Doğrudur. Çevrənin radiusu 2 dəfə artıqda uzunluq 4 dəfə artır. C bərabərdir uzunluğa görə 2 tutur. C bərabərdir 2 PR-dir. Buradakı 2 sizi saçdırmasın. C ilə radius birbaşa düz mütənasibdir. Radius 2 dəfə artarsa, bu 2 dəfə artar yazmalıydı. Yalan yazıblar. Çevrənin uzunluğu onun radiusunun uzunluğu ilə düzdür. Bəli, zaten C ilə radius, C ilə diametr xətti asılıdır, düz mütənasibdir. Belə-belə işlər. Y bəndində doğrudur. Hansı təklif doğrudur? Baxır təklifə də. Çevrənin diametri onun radiusundan 2 dəfə böyükdür. Bəli, diametr radiusdan 5 dəfə böyük olmayacaq ha. Çevrənin radiusu diametrindən 2 dəfə böyükdür. Nə danışır bu? Çevrənin radiusu onun diametrindən bizi aldadır da burada. Tərsinə demək istəyir. Hə, bir dəqiqə. Deyir, hansı təklif doğrudur? Biz doğrunu axtarıq. Hala. Hətta deyir hə, bunu. Doğrunu axtarıq. Diametri onun radiusuna iki dəfə böyükdür. Elə bu doğrudur. Görə öbürsə niyə yanlışdır? Çevrə ilə, yə bəndini oxuyuram. Çevrə ilə yalnız bir ortaq nöqtəsi olan düz xətt çevrəni kəsəndir. Xeyr, toxunandır yazmalıydı. Çevrə ilə iki nöqtəsi olan düz xətt onun radiusdur. Çevrə ilə iki nöqtəsi, çevrənin iki nöqtəsini birləşdirən parça, çevrənin iki nöqtəsini birləşdirən parça onun radiusu yox, vətəridir deməli idi.
Çevrənin uzunluğu onun diametrinin uzunluğu ilə tərs yox, düz mütənasib deməli idi. Radius onun diametrindən iki dəfə böyük yox, balacadır deməli idi. Belə-belə işlər. Deməli, bucaq B 62 verilibdir şagirdlər. Çox vacib məqamdır bu məqam. A, C, O-nu soruşur. A, C, O. A, C, O. Buranı soruşur. Əvvəla A, B gördüyünüz kimi diametrdir. Bunu unutmayın. Və O, C çevrənin A, B diametrdir. O, C çevrənin radiusudur. O, B çevrənin radiusudur. Çünki radiusun iştirak etdiyi bütün üç bucaqlar yadda saxlayın ki, bərabər yanlıdır. O zaman radiusdursa, bunlar da bir-birinə bərabərdirsə, bura 62-dirsə, bura da 62-dir. Başqa bir xasiyyət eləmək istəyirəm. Bucaq C 90 dərəcədir. Niyə? Diametrə söykənən daxili bucaqlar 90 dərəcədir. Özüm bilərəkdən bu xasiyyət ilə işləyirəm ki, irəlidə bu aid çox xasiyyətlər görəcəyik. Diametrə söykənən bucaqlar 90 dərəcə. Əslində bucaq C 90 dərəcədir. Onun 62-si buradadırsa, onda 90-dan 62-ni çıxalım. 8, 2. 28 dərəcə olacaq. Baba bura olacaqdır. İşdir, şayət bucaq A-nı soruşsaydı, bu bərabər yanlış bucaqdır deyə burada 28 olardı. Onu soruşsaydı, cəmləyib 180-dən çıxardınız. Belə variant çoxdur. İki konsentrik çevrənin radiusları 7-nin 4-ə nisbətindədir. Yəni, konsentrik mərkəzləri üst-üstə düşən iki çevrə deməkdir. Mərkəzlər bunlar üst-üstədir. Halqanın qalınlığı dedikdə, bax, bu hissə nəzərdə tutulur. Bu hissə halqanın qalınlığı 6-dır. O zaman, radiuslar, yəni bu böyük çevrənin radiusu, böyük çevrənin radiusu nə qədərdir? 7x-dir. Nisbətindən verib də kiçik çevrənin radiusu 4x-dir. Yazıda saxlaya bilərsiniz. Şəkildən də görünür ki, konsentrik çevrələrdə bu halqanın qalınlığını tapmaq üçün böyük çevrənin radiusundan, yəni 7x-dən çıxacam, bax, bu balaca çevrənin radiusunu, yəni 4x-i. Onda qalacaq 6. Konsentrik çevrələrdə halqanın qalınlığını tapmaq üçün böyük yer çıx, kiçik yer üstürü var. 7x çıx, 4x bərabərdir halqanın qalınlığına. 3x bərabərdir 6-ya, x bərabərdir 2-yə. Kiçik çevrənin radiusu 4x-dir deyə x-in yerinə 2 qoysanız, 4 vur 2, cavab 8-dir. Konsentrik çevrələrdə əzbərləyə bilərsiniz ki, radiuslar çıxılır. Konsentrik çevrələrin radiusları 8-in 5-ə nisbət edilsə, demək, böyük yer 8x-dir, kiçik yer 5x-dir. Konsentrik çevrələrdə halqanın qalınlığını tapmaq üçün böyük yerdən kiçik yeri çıxıram. Halqanın qalınlığı 6-dır. 8x çıx, 5x bərabərdir 6-ya, 3x bərabərdir 6-ya, x tapıldı 2, kiçik çevrənin radiusunu soruşur, yəni kiçik yer soruşur, r bərabərdir 5 vurulsun 2. Təkrar deyirəm ki, bura qədər kiçik yerdir, buradan ümumi axıra qədər böyük yerdir, onda bu halqanın qalınlığını tapmaq üçün nə etməliyəm? Böyük yerdən kiçik yeri çıxmalıyam. Çevrənin ən böyük vətəri nədir? Bəli, şagirdlər, ən böyük vətər diametr deməkdir. Bunu öyrənin. Ən böyük vətər diametrdir. Ən böyük vətər, yəni diametr 12-dirsə, radius diametrin yarısıdır deyə 6-dır. Çevrənin radiusu 5-dirsə, diametri kəsinliklə 10-dur. Çevrənin ən böyük vətərini soruşur. Ən böyük vətər diametr deməkdir. Elə diametri soruşur. Çevrə xaricdəki nöqtədən çevrəyə üzərindəki ən uzaq məsafə 18, ən yaxın məsafə 4-dür. Unutmayın ki, ən uzaq məsafə, ən yaxın məsafə hər zaman çevrənin mərkəzindən keçir. Ən uzaq məsafə A-dan C-yə qədər məsafə 18 verilibdir. Ən yaxın məsafə A-dan B-yə qədər məsafə verilibdir. Nə qədərdir? 4-dür. A-dan C-yə 18-dirsə, A-dan B-yə 4-dürsə, onda içəri 14 qalacaq. BC çevrənin nə idi? Diametri. Diametri 14-dürsə, radiuslar olacaqmı? 7-7 çevrənin radiusunu soruşur. Ən uzaq nöqtəyə qədər məsafə 20, ən yaxın məsafə 8-dir. Ən yaxın məsafə A-dan B-yə qədər çevrəyə ən yaxın məsafə deməkdir. Bura 8-dir. A-dan C-yə qədər məsafə verilibdir 20. O zaman 8 buradadırsa, içəri qalacaqmı 12? 20-dən 8-dən çıxdım 12. BC çevrənin nəyidir? Diametri. Çevrənin diametri 12-dirsə, hər bir radius 6-6 olacaq. Çevrənin radiusunu soruşur.
Radius 7,5'dir. Vetere kadar mesafe 4'tür. Demeli, merkezden vetere perpendikulyar endirilikdə vetər yarıya bölünür. Bunu öyrənək. Radius deyəndə onu B'ye birləşdirsən olar. OB ilə çevirənin radiusudur. 7,5'dir. Mərkəzdən vətərə qədər məsafə 4,5'dir. Yəni O'dan K'ya qədər məsafə 4,5'dir. Perpendikulyar endirdiyimizə görə vətər yarıya bölünür. X. Yəni X tapsam 2'ye vuracağım cavabdır. X kvadratı topla 4,5'in kvadratı bərabərdir 7,5'in kvadratı. Bəli, ruhu şad olsun, Pifagor teoremidir. 7,5'in kvadratı yüksəldə də bilərsiniz, belə də yaza bilərsiniz. Sağ tərəfə keçirdim. A kvadratı çıx, B kvadratı, A çıx, B, A plus B olduğu üçün bir dəfə 7,5 çıx, 4,5 eləyəcək 3. 7,5 topla 4,5 eləyəcək 12. 3 vur 12, 36. Neçənin kvadratı 36 eləyər 6'nın. X 6'dırsa AB vətəri bizdə 2X olduğuna görə cavab 12'dir. Çevirənin radius 10'dur. Mərkəzdən 8 məsafədə. Mərkəzdən 8 cm məsafədə bir dənə vətər var. O vətəri soruşur. AB vətərinin uzunluğunu soruşur. Mərkəzdən bu vətərə qədər məsafə, yəni hündürlük, endirilmiş perpendikulyar 8'dir. Radiusu tap birləşdirdim bura. OB çevirən radiusu da 10 verilibdir. Pifagor teoremindən bura 10'un kvadratından çıxacaq mı 8'in kvadratı? Pifagor teoreminə görə qalacaq 100 çıx 64, 36, x bərabərdir 6'ya. Mərkəzdən vətərə endirilmiş perpendikulyar vətəri yarıya bölür. X, x yarıya bölür. Gördüyünüz kimi AB 2x'dir. Yəni 2 vur 6, 12 Bakı variantı. Deməli, AOB 120, AB 6 verilibdir. AB vətərinin mərkəzdən məsafəsini, yəni OC-ni soruşur. Mərkəzdən vətərə endirilmiş perpendikulyar vətəri yarıya bölür. AOB 120-dirsə, bu arada AO çevrənin radiusu, BO çevrənin radiusu bu bərabər yanlı üç bucaqdır. 120 dərəcəli bucaqdan hündürlük çəksək, bu 60-60 bölünəcəkdir. AB 6 idi, onda həm də median olduğuna görə, bu OC 3 bucağın həm də median olduğuna görə 3-3 böldü. Onda bura 30 dərəcədir. 60-90-30. Məsafəni soruşur, OC-ni soruşur. Deməli, 60-ın qabağı 3-dür. 30-ın qabağını isə bilmirik. X deyirəm bura. 30-un qabağını bilmirik. 60 dərəcəli xassə necədir? 60 dərəcəli bucaq qarşısındakı tərəfi tapmaq üçün 30 dərəcə bucaq qabağındakı tərəfi kökdə 3-ə vurmaq lazımdır. 30-un qabağı nədir? X. X-i kökdə 3-ə vuranda 60-ın qarşısını tapırıq. 60-ın qarşısı necədir bəs? 3-dür. Buradan x bərabərdir 3 böl kökdə 3. 3-ü yazarım kök altında 9. Onlar da nə olacaq ki? Kök altında 9 ilə 3 deməkdir. Kök altında 9, kök altına 3-ə böləndə 3 qalır, daha doğrusu kök altında 3 qalır, Y variantı. Başqa qayda ilə eləmək olar, elə bu da çətin deyil. AOB 120 dərəcəlidir. Çevrənin AO radiusu, BO radiusu olduğuna görə bərabər yanlış bucaqdır. Bərabər yanlış bucağı 120 dərəcədirsə 60-60 böldü. CO mərkəzdən məsafədir deyə hündürlük işarəsi qoymalısan. O zaman bura 30 qaldı. AB vətərinə qədər məsafə 6'dır. Yəni, mərkəzdən bu OC məsafəsi 6 verilibdir. 30'un qabağı 6'dırsa, onda hipotenuz 12'dir. 30'un qabağı 6'dırsa, 60'ın qabağı 6 kökdə 3'dür. 30 dərəcəli 60 dərəcə buzaq qarşısında çıxat et. Tapmaq üçün 30'un qabağından kökdə 3'ə vermək lazımdır. 30'un qabağı 6'dırsa, 60'ın qabağı 6 kökdə 3'dür. Və bu arada mərkəzdən vətərə indirilmiş perpendikulyar nə edirdi? Vətər yarıya bölünürdü. BC 6 kökdə 3'dürsə, AC də 6 kökdə 3'dür. AB vətəri gördüyünüz kimi 12 kökdə 3'dür. 25-ci sual deyik. Neçəndi dəqiqədir? 19-cu dəqiqədir. Qəşək gedirik, qəşək gedirik. Mərkəzdən 6 və 8 məsafədə olan bu vətərlər çəkilmişdir. Çevrənin radiusunu soruşur. Bunu biraz böyük çəkək. Romantik olsun. Deməli, bunu bura birləşdirdik, birləşdirdik, 90 dərəcə veribdir. Mərkəzdən
6 və 8 məsafədə, yəni mərkəzdən bura perpendikulyar endirəndə məsafə 6-dır, vətərə qədər məsafə. Mərkəzdən bura perpendikulyar endirəndə məsafə 8-dir. Bunu şərtdə deyir, 6 və 8 məsafədə. Çevrənin radiusunu soruşur. O, mərkəzdirsə, onu bura birləşdirsə çevrənin nə idi? Radiusu. Və bu arada bu fiqurda 90, 90, 90, 90 olduğuna görə bunlar düzbucaqlıdırmı? Bura 6-dırsa, bura da 6-dır. Bura 8-dirsə, bura da 8-dirsə. Elə bu Pifagor teoremindən tapa bilərsiniz də 6-nın kvadratı topla 8-in kvadratı bərabərdir x kvadrat. X kvadratı bərabərdir 6-nın kvadratı topla 8-in kvadratı. O da eləyər 100, x eləyər 10. Bəli, 6, 8, 10 Pifagor ədədlərdir. Sadəcə mən həllini yazmalıyam deyə yazıram. Mərkəzdən 3 və 4 məsafədə. O zaman üstlərində işləyək bunu. Məsafə 3-dür. Bu mərkəzdən vətərə qədər məsafə 4-dür. Onda qarşı tərəfə, bu düzbucaqlı olduğuna qarşı tərəflər bərabərdir. Burada 3-dür, burada 4-dür. Diametri soruşur. Biz radiusu tapaq, sonra baxarıq. Deməli, AO gördüyünüz kimi bu katetləri 3 və 4 olan düzbucaqlı bucağın hipotenuzudur. X kvadratı bərabərdir 3-ün kvadratı topla 4-ün kvadratı yazıb 25. X bərabərdir 5 tapırıq çevrənin nəyini? Radiusunu. Çevrənin radiusu 5-dirsə, diametri 10 olacaq. Diametri hər zaman radiusdan 2 dəfə böyükdür. Radiusu 6 olan çevrənin AB qövsündə söykənən daxil seçmiş bucağı. Bir dənə deyək ki, AB qövsüdür. Bu arada pi bölünsün 4 şagirdlər. 180 bölünsün 4 pi. 180 dərəcə deməkdir. 45 dərəcə olacaqdır. Deməli, AB qövsündə söykənən daxilə çəkilmiş bucaq. 2 vətər arasında qalan bucağa daxil seçmiş bucaq deyilir. Yəni, AB qövsünə bu AB qövsüdür. Gördüyünüz kimi bu bucaq AB qövsünə sökənmiş, daxilə çəkilmiş bucaqdır. Yəni 45 dərəcədir. Daxilə çəkilmiş bucaq sökəndiyi qövsün yarısına bərabərdir. Qövs neçəymiş ki, yarısı 45 elibdir. Demək ki, AB qövsünün dərəcə ölçüsü 90 imiş. Qövsün uzunluğu soruşur. Qövsün uzunluğu düsturu da bayaq da dedik, pi r alfa bölünsün 180 dərəcədir. Pi sabitdir, r verilib 6-dır. Alfa verilmiş qövsün dərəcə ölçüsüdür. Mərkəzi bucaq, daha doğrusu daxil seçilmiş bucaq deyil. Yəni 90 qoyacaq yerinə, bu da 180. Elə 180-i 90-dan böləndə 2 qalar, 6-nı da 2-yə böləndə 3 pi Bakı. AB qövsünə söykənən yenə də AB qövsü çəkirik. AB qövsünə söykənən daxil seçilmiş bucaq 2 vətər arasında qalan bucaqdır. Pi bölünsün 4, yəni bayaq da dedik ki, 45 dərəcə deməkdir. Daxil çəkmiş bucaq sökəndiyi qövsün yarısına bərabərdir. Onda AB qövsü neçəymiş ki, yarısı 45 elibdir, AB qövsü 90 dərəcəymiş. AB qövsünün uzunluğu pi r alfa bölünsün 180 dərəcə düsturlə tapılır. Pi sabitdir, r 10 verilibdir. Alfa qövsün dərəcə ölçüsü 90 tapdıq, 180. 180-in 90-a böləndə 2, 10 da 2-yə bölünür. 5 pi D variantı. 29-cu sual. Radiusu 13 olan çevrənin diametrindən müxtəlif tərəflərdə. Uzunluğa 24 və 10 olan 2 paralel vətər çəkilibdir. Diametrindən bir dənə belə vətər çəkək, bir dənə belə vətər çəkək. Müxtəlif tərəflərdədir gördüyünüz kimi. Diametrindən müxtəlif tərəflərdədir. Tamam. Radius 13 olan için. Mərkəz götürək buranı. Biri solda, biri sağda müxtəlif tərəflərdədir. Uzunluqlar 24 və 10 olan. Bu vətərimiz 24-dür, bu vətərimiz 10-dur. Mərkəzdən vətərə endirilmiş perpendikulyar vətəri yarıya bölür. 10 olan vətər 5-5 bölündü. Mərkəzdən vətərə endirilən perpendikulyar vətəri yarıya bölündü. 24 olan vətər 12-12 bölündü. Çevrənin radiusunu bax belə çəkməyiniz sizə əlverişli gəlməz. Radius 13 verilibdir, onu elə çəkməlisən ki, Pifagor yaransın. Düz bucaqlış bucaq yaransın. Radius 13-dür. Radius 13-dür. Aydın oldu. Bura x deyək. Pifagordan tapaq x-i. Ruhu şad olsun. 5-in kvadratı topla x kvadratı bərabərdir. 13 kvadratı. Pifagor teoremindən x-i 12 tapacaqsınız. Ki, bura y deyək. Bu üç bucağı tətbiq eləyək. Y kvadratı, yəni bu üç bucağı tətbiq edirəm Pifagor teoremi. Y kvadratı topla 12-nin kvadratı bərabərdir 13-ün kvadratı. Buradan y kvadratı tapmaq üçün 13-ün kvadratı 169-dan çıxıram 12-nin kvadratı 144-dür. Qalır 25. Y tapılır 5.
soruşur vətələr arasındakı məsafə. Yəni bizdən vətələr arasındakı məsafə x plus y-i soruşur. Yəni x ilə y-in cəmi 12 ilə 5-in cəmi 17 A variantı. Bu şagirdlər oxşarlıqdır. Bu sualın bilmirəm niyə bura salıblar. Şaşkı oxşarlığa salsaydılar. Radiusları 8 ilə 5 olan çevrələr xaricdən toxunurlar. Gördüyünüz kimi 2 tane çevrə çəkmişəm. Xaricdən bunların toxunma nöqtəsidir. Xaricdən toxunurlar. Bu çevrələrin ortaq nöqtəsindən keçməyən, yəni buradan ortaq nöqtə buradır. Buradan keçməyən 2 tane toxunan çəkilmişdir. Mən birini çəkdim, kifayətdir. Toxunanların kəsmə ortaq toxunan gördüyünüz kimi bu çəkdiyim ortaq toxunandır. Yəni hər iki çevrəyə toxunur. Ortaq toxunandır. Toxunanların kəsişmə nöqtəsindən kiçik çevrənin mərkəzinə qədər məsafə. Yəni toxunanlar deyəndə bir dənə toxunan belə çəkilməli idi. Belə bir şey. Kəsişmə nöqtəsi gördüyünüz kimi toxunanlar harada kəsişir? A nöqtəsində kəsişirlər. Buradan kiçik çevrənin mərkəzinə qədər məsafəni soruşur. Gəlin də mən ümumi çəkim bu. Gəldi kiçik çevrənin mərkəzindən keçdi, gəldi böyük çevrənin mərkəzindən keçdi, gəldi bura. Onlar bu böyük çevrənin mərkəzi O1. Bu kiçik çevrənin mərkəzi O2. A'dan O2'yə qədər məsafəni soruşur. Aydındır. Hər iki çevrənin radiusu verib. Siz də yadda saxlayın, toxunan gördünüz, dayanma, perpendikulyar indir. Kiçik çevrənin radiusu 5'dir. Toxunma nöqtəsində perpendikulyar indirsəm, bura olacaq 5. Radius toxunana, toxunma nöqtəsində perpendikulyardır. Bura AB deyək, toxunma nöqtəsi. Böyük çevrənin radiusu 8'dir. Toxunma nöqtəsində həmən perpendikulyar indir. Biraz əyri qaçdı bu. Mərkəzdən toxunma nöqtəsinə perpendikulyar indirirsən, bu da 8-dir. Radius toxunana toxunma nöqtəsinə perpendikulyardır. Bu da olsun C. Və bu arada bura alfa desək, diqqətinə baxın. A, B, O, 2, 3 bucağı oxşardır A, C, O, 1-ə. Niyə oxşardır? Çünki hər ikisinin 90 dərəcəsi var. 1. Hər ikisinin bucaq B-si və bucaq C-si 90-dır. Radius toxunana perpendikulyardır axı. Və hər ikisinin alfa bucağı ortaqdır. İkisində də A hərfi var. A, B, O, 2. A, C, O, 1. İkisində də alfa bucağı ortaqdır. Və o zaman bunlar nə idi? Oxşardır. Və bu arada bu çevrənin radiusu 8-dirsə, buradan bura qədər məsafə də 8 olacaqdır. Bazı çevrənin radiusu 5-dirsə, bura qədər məsafə də 5 olacaqdır mı? Bura qədər məsafə də 5 olacaqdır mı? Onda biz bu balaca hissə var, bu bura qədər məsafə. Bu x-i tapsaq, vəsio, məsələ həll olubdur. Necə tapacaq, baxaq. Dedim, axı, oxşarlıqdır. Balaca çubucağa diqqətlə baxaq, A, B, O, 2. Balaca çubucaqda 90-ın qabağında nə dayanıbdır, baxın, x topla 5. Balaca çubucaqda 90-ın qabağında x topla 5-in, böyük üçbucaqda 90-ın qabağında x topla 5, topla 5, topla 8-ə qədər. Yəni, x topla 18-ə nisbəti bərabərdir. Davam edək, balaca üçbucaqda alfanın qabağında 5-in, böyük üçbucaqda alfanın qabağında 8-ə nisbəti. Bərabər bucaqlar qarşısında duran tərəflərin nisbəti bərabərdir. Oxşarlıq mövzusu kanalımızda var, baxa bilərsiniz. Çarpazı vurub həll edirik. 8x vurulur x topla 5-ə, 8 vurulur x topla 5-ə, 8x topla 40, bərabərdir 5x topla 5 dəfə 18-in 90 eləyir. 5x bu tərəfə keçəndə 8x-dən 5x çıxılar. 40 sağa keçəndə 90-dan 40 çıxılar. X olar 3-də 50. Amma bizdən x-i soruşmur. Soruşur AO2. Baxın, AO2. Kiçik çevrənin mərkəzinə qədər soruşur. Yəni x çöldü 3-də 50 ilə. Yəni ki, cocuqlar, buranı tapmaq üçün x-lə 5-i cəmləməliyəm. 3-də 50-nin üstünə gəlməliyəm. Neçə? 3-də 50-nin üstünə gəlməliyəm. O 5-i. O da olacaq 3-də 50 topla 3-ü vururam 5-ə yazıram sürətdə. Yazıram 15. O da olacaq 3-də 65. 65-də 3-ə böləndə 21 düşür, 3 düşür. 3 dəfə 21-in 63 qalıq 2 qalır. 21 tam 3-də 2 B variantı. Davam edirik. Radiusları 7 və 5 olan iki çevrə xaricdən toxunur. Bəli, eyni temadır. Gördüyünüz kimi toxunur. Mərkəzdən toxunma, mərkəzlərdən keçən məsafələri çəkdik.
Hər iki çevrənin mərkəzindən keçir. O 2 deyək bura. O 1 deyək. A, B toxunma nöqtəsi. Bu da C toxunma nöqtəsi. Mərkəzdən toxunana endirilən perpendikulyar, daha doğrusu radius mərkəzdən toxunana hər zaman perpendikulyar çəkmək olar. Radius toxunana toxunma nöqtəsində perpendikulyardır. Kiçik çevrənin radiusu 5-dir. Onda bu məsafə də 5-dir. Radius da axı bu məsafə də 5-dir. Böyük çevrənin radiusu 7-dir. Radius toxunana perpendikulyardır. 7-dir. Onda buradan bura qədər məsafə də 7-dir. X tapsaq, bu A'dan bu çevreye kadar mesafe tapsaq, sonra cevap verebiliriz. Böyük çevrenin merkezine kadar mesafeni soruşur. Her iki üç bucağın da A bucağı ortaqdır. Balaca üç bucaqda alfanın qabağında 5'in, böyük bucaqda alfanın qabağında 7'ye nisbəti. Balaca üç bucağın hipotenuzu 90'ın qabağında, bura 90'dır da, 90'ın qabağında X topla 5'in, böyük üç bucaqda 90'ın qabağında x topla 5 topla 5 topla 7 x topla 17'ye nisbət. Aydındır. Burada hansı üç bucaqlar oxşardır? A, B, O, 2 oxşardır. A, C, O, 1'e. Çarpaz vururam. 7'ni vururam birinci. Böyüyü vururam həmişə. 7x topla 35 bərabərdir 5x topla 5 dəfə 17'nin 85. 5x sola keçsə 7x'dən 5x çıxılacaq. 35 sağa keçsə 85'dən 35 çıxılacaq. Qalacaq neçə? 50. X də bərabər oldu 25'ə. Soruşur böyük çevrənin mərkəzinə qədər məsafə. Yəni x topla 5 topla 5 topla 7'ni soruşur. X'in yerine 25 koysam, 5 ile 5, 10, bu da 7, 17, 25 ile 17, cevap 42, C variantı. Radiusu 17 olan çevrenin diametrinden müxtəlif tərəflərdir. Uzunluqlar 30 ve 10 olan 2 paralel vətdir. Deməli, yenə də müxtəlif tərəflərdir deyir. Birini solda çəkirəm, birini sağda çəkdim. Mərkəzdən vətərlərə perpendikulyar endirəndə vətərlər yarıya bölünür. Mərkəz götürdüm buranı. Perpendikulyar endirdim hər iki vətərə. Buranı mərkəz qəbul elədim. Uzunluqlar 30 və 16 olan. Deməli bu 16 olan 8-8 bölünəcəkdir. Mərkəzdən vətərə endirilmiş perpendikulyar hər zaman vətər yarıya bölünür. Dəfələrlə istifadə olunan xassədir. 30 olan vətər 15-15 bölünür. Radiusu elə çəkməlisən ki, düz bucaqlı üç bucaq yaransın. Bu, OB çevrənin nə idi? Radiusudur. OB 17'dir. OC çevrənin, OC demək, OD deyək. OD çevrənin nə idi? Bu da radiusudur. Bu da 17'dir. Vətələr arasındakı məsafəni soruşur. Bu üç bucağa Pifagor teoremini tətbiq eləsəniz, 8'in kvadratı üstə gələk. X kvadratı bərabərdir 17'nin kvadratı. X taplar oradan 15. 8, 15, 17 bu arada Pifagor ədədləridir. Bu tərəfə tətbiq eləsəniz, Pifagor teoremi, y kvadratı topla 15'in kvadratı, bərabərdir 17'nin kvadratı. Y taplar 8. Soruşur mərkəzlər arasındakı məsafəni. Yəni x plus y soruşur. O zaman 15'in 8'in cəmi 23. Bu arada 30 ilə 16'ını topla 2'ye böl cavab alınır. Niyə bilmirəm? Elə maraqlı uşaqlar olur, həllər tapırlar. İzahsız. Yenə müxtəlif tərəflərdə 2 dənə paralel vətər çəkilibdir. Mərkəz götürsək, bu mərkəzdən vətərə qədər məsafə perpendikulyar yarıya bölür. Bu mərkəzdən vətərə qədər məsafə bunda perpendikulyar yarıya bölür. Hər zaman mərkəzdən vətərə qədər məsafə vətər yarıya bölür. 16, 8, 8, 30, 15, 15 bölündür. Vətələr arasındakı məsafə 23'dür. Bura mərkəzdə axı. Buradan bura qədər məsafə 23'dür. Birinə x deyəndə birinə 23 çıx x deyə bilərik. Əsl yolu ilə gedirəm. Radius soruşur. Burada çevrənin radius. Bəs bu nədir? Bu da çevrənin radius. Radiusu soruşur. Deməli şagirdlər,
Belə də eləyə bilərsiniz ki, bu birinci sual. Bu katet 8-dirsə, soldakı düzbucaqlı bucaqda. Katet 8 olan ya 6-8-10'dur, ya da 8-15-17'dir. Ama bu sağdakının kateti 15'dirsə, mütləq burada 8-15-17 var. Yəni 8-15, onda radius 17 olsa, burada da radius 17 olsa, Pifagor hədlərində 17-15, burada da 8. Doğrudan da 15 ilə 8-i cəmləyəndə 23 çıxır. Beləliklə radius 17 tapılır, çevrənin radiusu soruşur. Bu birinci üsulumuz, yəni Pifagor hədlidir deyib işləyə bilərik. Amma yox, həlli tələb olunan sual düşərsə, necə eləyərik, onu göstərim. Qapalı tipli sual düşərsə, Pifagor hədlidləri götürüb işləyə bilərsiniz. Katetləri 8-15 olan 8-15-17-dir ancaq. Soldakı 3 bucağa tətbiq edirəm Pifagor teoremi. R kvadratı bərabərdir x kvadratı topla 64, 8-in kvadratı yəni. Sağdakı 3 bucağa tətbiq edirəm Pifagor teoremi. R kvadratı bərabərdir 15-in kvadratı topla 23 çıx x-in kvadratı. Üstə gələrək 15-in kvadratı 225. Bunlar ikisi də radiusu deyə bir-birinə bərabərləşdirirsiniz. X kvadratı topla 64 bərabərdir. 23 çıx x-in kvadratını açıram. 23-ün kvadratı 529 çıx 23 sıfır 2 sıfır 2 46 x topla x kvadratı. Üstə gələk 225. Bu x kvadratı bunun yanına keçəndə islah gedəcəkdir. 46 x mənfidir. Sol tərəfə keçdi, müsbət oldu. 529 ilə 529 ilə 225-i cəmlə 64-də sağa keçəndə çıx 64 olacaqdır. 46 x bərabərdir. Bilmirəm, bunları cəmləyib çıxırsınız. 9 ilə 5, 14. Bəlkə birinci çıxaq. 5-dən 4-ün çıxanda 1-i, 6-sı, 225-dən 64 çıxa bilmirəm. Yə. Yorulmuşam. 5-dən 4-ün 1-i, 23-dən 6-sını çıxanda 16, 161 qaldı. 529 ilə 161-i cəmləməliyəm. 11 yadda, 2 ilə 6, 8, 1 yadda 9, 5 ilə 1, 6. 690 ilədir deyəsən. X də bərabər olacaq 15-ə. Bəli, hesabladıq, belə çıxdı. 690-ı bölürsün 46-ya. 15 inanmırsa özü yoxlayın. Deməli, bizdən soruşur radius. Radius də bərabərdir 8-in kvadratı topla x-in kvadratı da axı. X-in yerinə 15 qoyuram. O deyiləcək 289. R də olacaqdır 17. Belə bir şey. Davam edirik. Radius 15 olan, 25 olan çevrənin diametrindən bir tərəfdə. Hə, burada vətərlər bir tərəfdədir bu dəfə. Yəni, bir dənə belə vətər çəkilibdir. Bir dənə də onun yanında çəkilibdir. Mərkəzdən vətərə sanki məsafəni soruşur. Yenə də mərkəzdən hər iki vətərə perpendikulyar indirirəm. Mərkəzdən vətərə indirilən perpendikulyar vətər yarıya bölür. Bu 40 olan 20-20 bölündür. Bu 30 olan bu perpendikulyarı uzadıram axıra qədər. Bu 30 olan 15-15 bölündür. Vətərlər arasındakı məsafəni soruşur. Bunu soruşur. Məncə 40-dan 30-ını çıxıb 2-yə böləndə alınacaqdır. Davam edək biz. Radius 25-dir. Belə birləşdirdim ki, çevrənin radiusu 25-dir. 25, 20 Pifagordan bura 15 tapılır. Yəni 25-in kvadratından 20-nin kvadratını çıxırsınız. Pifagor teoremindən buranı tapdınız. İndi bir dənə də radiusu belə birləşdirirsən. Bu da çevrənin radiusudur, hə? Bu da 25-dir. 15-in kvadratı topla ümumilikdə x kvadratı bərabərdir 25-in kvadratı. Bax, buradan bura qədər məsafəni tapacaqsan, yəni 25-in kvadratından 15-in kvadratını çıxsanız 400 tapılacaq, 20 tapılacaq. Bu məsafə 20-dirsə, bu çöldə 15-dirsə, bura nə qalacaq? 5 qalacaqdır. B variantı. Radiusu 10 olan çevrənin diametrinin bir tərəfdə, yenə də eyni məntiqdir, bir tərəfdə iki dənə paralel vətər çəkilibdir.
Mərkəzdən bu vətənlərin içində də perpendikulyarə indirdim. Bayaqçı sualın eynisidir. Bu çevrənin radiusu, bu nədir? Bu da çevrənin radiusudur. Çünki bura mərkəzdir. Bu çevrənin radiusu 10'dur. Təbii ki, bu da 10'dur. O, B də 10'dur. O, C də 10'dur. Vətərlər 16 idi və 12 idi. 12 olan vətər 6-6, 16 olan vətər 8-8 bölünübdür. İndi diqqətlə baxaq bu üç bucağa. 8, hipotenuzu 10, onda bu katet nə olacaqdır? 6 olacaqdır Pifagor teoremindən. Sonra baxın bu sarı rəhli üç bucağa 6-dır. Hipotenuzu 10'dur. Hipotenuzu 10'dur. Onda katet nə olacaqdır? Buradan bura qədər. Onun kvadratından çıxacaqsan 6'nın kvadratını. 64 qalacaq 8. Bura 6'dırsa, ümumi 8'dirsə, içəri qalacaq 2. Vətərlər arasındakı məsafə 2'dir. B variantı. Amma çox maraqlıdır ki, 16'dan 12 çıxıb 2'ye bölündə də alınır. Demək, vətərlər diametrdən bir tərəfdə olanda 16 çıx 12 böl 2. 16'dan 12'ni çıxıb 2'ye bölürsən. Qapalı tipli suallarsa, nədənsə alınır. Gördüyünüz kimi burada vətərlərdə diametrdən bir tərəfdə olanda 40'dan çıx 30'u böl 2'ye. Amma vətərdən diametrdən müxtəlif tərəflərdə olanda toplayıb 2'ye bölürsən. Bu toplayıb 2'ye bölmək, çıxıb 2'ye bölməklə vətərlər arasındakı məsafəni soruşur. Soruşursa tapa bilərsən. Böyle bir şey. Amma həlli yolunda göstərdim. BAC 60 dərəcədir. Toxunanlar arasında qalan bucaq 60 dərəcədirsə, o zaman AO da mərkəzdən keçirsə, təm böləndir. 60'ın təm böləni çəkirəm. 30-30. A'dan O'ya qədər 24'dür. Radius toxunana, toxunma nöqtəsində perpendikulyardır. O zaman 30 dərəcəli düz bucaqlı bucaqdır. 30 dərəcəli bucaq qarşısına çıxat et, hipotenuzun yarısına bərabərdir. Bura 24'dürsə, radius oldu 12. BNC qövsünün uzunluğunu soruşur. İndi izləyin məni. Əvvəla bu A bucağı 60'dırsa, onda toxunanların arasında qalan qövs, yəni BC rəhlədiyim qövs 120'dir. İşləcək ikinci başlıqda buna aid. BC qövsü 120'dir. Cəmi 180 olmalıdır çünki. İki misli olmalı deyil, cəmi 180 olmalıdır. İndi bura 120'dirsə, N qövsünü tapmaq üçün çevrə tam olaraq 360'da axı. 360'dan çıxacağım 120'ni, tapacağım N qövsünün dərəcə ölçüsü. Yəni 240 dərəcə. Qövsün uzunluğu soruşur. Qövsün uzunluğu bayaq da demişdik, buna sual pi alfa bölünsün 180 dərəcədir. Pi sabitdir, dəyişmir. R qövsün çevrənin radiusudur, 12 cm-dir. Alfa qövsün dərəcə ölçüsüdür, n qövsünün dərəcə ölçüsünü tapmışıq, 240-dır. Bölünsün 180-ə. 240 ilə 180 60-a ixtisar edər də, bunu 60-a bölsəm 3, bunu 60-a bölsəm 4. 12 ilə də 3 gedər. Burada 1 qalar. Burada 4. 4 dəfə 4-ün 16 pi. 16 yox ha. 16 pi. Az qala B-ni götürmüşdüm. Çevrənin diametrli vətərlə kəsişərək onu uzunluqları 2 və 7 olan, 3 və 7 olan parçalara bölür. Diametr budur. Vətərlə kəsişərək nə tər kəsişirsə onu 2 parçaya bölür. Bir parça, bu balaca parça 3'dür, bu böyük parça 7'dir. Onda bizim BC vətərimiz və yaxud da AB vətərimiz nə olmuş olur? Bizim vətərimiz 10 cm olmuş olur. Bu çevrənin mərkəzi olsun. Çevrənin mərkəzindən vətərə qədər məsafə 2'dir. Hər zaman məsafə dedikdə hündürlüyəndir. Mərkəzdən vətərə qədər məsafə, mərkəzdən vətərə indirilmiş perpendikulyar deməkdir. Bu perpendikulyar 2 verilibdir. Hər zaman. Perpendikulyar deməkdir. Qaydamız nə idi? Mərkəzdən vətərə indirilmiş perpendikulyar vətəri yarıya bölür. Vətər axı 7 deyildi, 3 deyildi. Vətər AB 10 idi. Vətər yarıya bölünür. 10 yarıya bölünür. 5-i aşağıda, 5-i yuxarıda. A'dan K'ya qədər 7-dir də, elə mi? 5-i aşağıda qaldıysa, burada 2 qalacaqdı mı? 7 olsun deyə. 7 A'dan K'ya qədərdir. Gördüyünüz kimi, burada balaca bir düzbucaqlı üçbucaq yarandı. Baxın, kateti 2'dir, bu kateti də 2'dir.
Düzbucaqlı üçbucaq özü də bərabər yanlı düzbucaqlı üçbucaqdır. O zaman bərabər yanlı düzbucaqlı üçbucağın hər bir iti bucağı 45 dərəcə olduğunu bilməmiz lazım. Soruşur bizdə vətərlə diametr arasındakı iti bucağı. Bəli, gördüyünüz kimi diametrlə vətər arasında qalan bucaq 45 dərəcədir. Çevrənin diametri vətərlə 45 dərəcə bucaq altında kəsişir. Bu olsun bizim diametrimiz, bu da olsun bizim vətərimiz. Arasında qalan bucaq 45 dərəcə olduğunu vurğulayır, israrla vurğulayır. Kəsişərək onu 2 və 6 olan parçalara bölür. Gördüyünüz kimi balaca parçaya 2 deyirəm, böyük parçaya 6 deyirəm. Yəni A, B vətərimiz oldu. 8 cm uzunluğunda vətər var qarşımızda. A'dan K'ya qədər 6'dır, K'dan B'ye qədər 2'dir. Mərkəzdən vətərə qədər məsafə, vətərə indirilmiş perpendikulyar deməkdir. Mərkəzdən vətərə qədər məsafəni tapın deyir. Mərkəzdən vətərə indirilmiş perpendikulyarı məndən soruşur. Aydındır. Bu perpendikulyarın uzunluğunu məndən soruşur. Mərkəzdən vətərə indirilmiş perpendikulyar vətər yarıya bölür. Vətər 8'dir. 4-4 bölünməlidir. A'dan K'ya 6'dırsa, bura 2 qalacaqdır mı? 6 cəmlənməsi üçün. Diqqətinə baxın, ücə burada 90 dərəcədir, 45 dərəcədir. Onda burada 45 olacaq, cəmi 90, cəmi 180 olmalıdır. 45-45'ə görə bu oldu necə üç bucaq? Bərabər yanlı düz bucaqlı üç bucaq. Bir kateti 2'dirsə, o bir kateti 2'dir. Beləliklə biz O nöqtəsindən, mərkəzdən vətərə indirilmiş perpendikulyarı, yəni məsafəni tapmış olduq. Cavabımız oldu 2. 35-ci sual. AD 36'dır. Kəsişmə nöqtələri arasındakı məsafə 12'dir. Bunu iki üsulla deyəcəm. Nə olar ki, ikisi də eyni şeydir. Bir düzbucaqlının içində iki dənə çevrə varsa, demək bu çevrələr ikisi də bərabər çevrələrdir. Baxın, eyni düzbucaqlının içindədir də. Bu çevrələr bərabərdir. Bu çevrələr bərabərdirsə, radiusları bərabərdir. O zaman radiusları da bərabər olduğuna görə, bu çevrələr eyni düzbucaqlının içindədir. Gördüyünüz kimi, bax, buraya toxunur, buraya toxunur. Yəni, boşluq qalmayıb da. Bütün toxunma nöqtələri qeyd olunubdur. Və o zaman bunların nisbətlər elə bir ki, bu nisbət kimi tam yarıya bölür də. Yəni bu məsafəni uzatsanız, axıra kimi uzatsanız, AD 36 deyil, A'dan D'yə qədər. 18-18 böləcəkdir. Yaxşı, bu məsafə. Çünki çevrələr bərabərdir, radiuslar bərabərdir, simmetrik böləcəkdir də. Yəni 18-18 böləcəkdir. Götürəm bu çevrənin mərkəzini. Bura birləşdirəndə, bu nöqtəyə birləşdirəndə, bu çevrənin, soldakı çevrənin nə olacaqdır? Radius olacaqdır. Bunu da bura birləşdirəndə, bu nə olur? Bu da çevrənin radius olacaqdır. Bu çevrənin mərkəzidir. Ha. Toxunma nöqtəsində perpendikulyar seçirəm. Bu çevrənin nə olacaqdır? Radius. Bu, diqqətlə baxın. Buradan, buradan, bura qədər məsafə. 18 olmalı deyil, olmalıdır. Onda bura R-dirsə, bura nə yazın? 18 minus R yazın ki, bax bu məsafə mərkəzdən vətərə indirilmiş perpendikulyar. Bu məsafə 18 minus R olmalıdır ki, 18 minus R ilə R-i cəmləyəndə 18 alınsın deyə. Bu da çevrənin radiusudur. Mərkəzdən vətərə indirilmiş perpendikulyar vətər yarıya bölür. Bax, bu vətər yarıya bölür. Bu vətər bizdə verilibdir 12. Onda 6-6 bölünəcəkdir. Bu rəhlədiymiş bucağa tətbiq edirsiniz. Ruhu şad olsun. Pifagor teoremi. Yəni 6-nın kvadratı. Üstə gələk. 18 minus R-in kvadratı bərabərdir R kvadratı. R-in yerinə 10 qoysam tutar. 6-nın kvadratı topla 8-in kvadratı. 100 bərabərdir 10-un kvadratı 100 tutar. Qapalı tipli suallarda belə işləyə bilərsiniz, amma həlli tələb olunan sualda məcburuq, açaq. 18-in kvadratı 324, çıx 18 vur 2, 36 R, topla R kvadratı bərabərdir R kvadratına. Bu R kvadratlar islah gedər, 36 R mənfidir, sağ tərəfə keçdi, müsbət oldu. 324 ilə 36-ın cəmiyyəndə 360, R oldu 10. R 10-dursa, AB məsafəsi nə olacaqdır? İndi izləyin məni şagirdlər. Baxın, bu məsafə çevrənin nə idi? Radiusudur, 10-dur.
Bəs bu məsafə çevirən nə idi? Toxuma nöqtəsinə perpendikulyar idi. Bu da ondur. Və elə çıxır ki, AB məsafəsi nə olacaqdı? AB məsafəsini soruşur. Y20 olacaqdı. Bu bir üsul. İkinci üsulumuzu icazənizlə çəkirəm. Deməli, düz bucaqlı birinci çevirə çəkək. Bunların boyları eyni olmalıdır. Mən videonu dayandırım çəkim. Bəli, davam edirik. Deməli, AD 36 verilibdir. A'dan D'yə qədər 36'dır. Mərkəz götürürəm. Bu çevrənin mərkəzidir. Bunu bu ucu nöqtəsində birləşdirəndə çevrənin əlbəttə radiusudur. Bu ucu nöqtəyə birləşdirəndə əlbəttə bu da çevrənin radiusudur. Bu çevrələr bərabər çevrələrdir deyə bunu da bura birləşdirəndə bu soldakı, sağdakı çevrənin radiusudur. Eyni qayda ilə bura birləşdirəndə bu çevrənin radiusudur. Onu da davam eləsək, bura çətin görünə bilər sizə. Bunlar da yenidə çevrənin toxuma nöqtəsində perpendikulyar indirdim. Çevrənin radiusudur. bura R. Amma bu məsafəni bilmirik. Doğrudur. Bu məsafəni bilmirik. R. Onda olacaq mı? Ümumilikdə 36'dırsa, bu sol R, bu sağ R, 36 çıx 2 R qalacaq ortaya. Diqqətlə baxsanız, bu dörd bucaqlının bütün tərəfləri bərabərdir. Ya bu kvadrat ya da romb. İndi bərabər, diagonalların bərabər olduğunu bilmədiyinə görə bu romb qəbul edək. Çünki mərkəzdən qədər məsafə, burada perpendikulyardır. Yəni bu, böyük ehtimal ki, rompdur. Bəli, rompdur. Axı, bura R dedik, bura R dedik, ümumi 36 idi deyə ortaya 36 çıx 2 R qaldı. Rombunla diagonalları kəsimə nöqtəsində yarıya böndür axı. 36 çıx 2 idisə, onda bura qalacaq 18 minus R, 18 minus R. Aydın oldu. Eyni qayda ilə bu məsafə vətər vermişdi. 12 idisə, bu 6-6 bu şərtdə verilmişdi. Və bundan sonrası tamamilə eynidir. Yəni, ne edəcəm? Sarış bucağı tətbiq edəcəm. Pifagor teoremi. 18 minus R-in kvadratı. Üstə gələk. 6-nın kvadratı bərabərdir R kvadratı. Bu, bayaqçı kimi həll eləmişik. Burada var bunun həlli. Oradan R-i tapırsınız, cavabdır. AB məsafəsi də 2 radiusa bərabərdir zaten. Davam edirik. Eyni sualdır. AD 18-dir. Mən ikinci yolla işləyirəm. Daha doğrusu, birinci yolla işləyirəm. Mərkəzi bura birləşdirəndə bu çevrənin mərkəzi deyə radiusdur. Mərkəzi bura birləşdirəndə radiusdur. Bu məsafə isə simmetrikdir deyə 18 yarıya bölür. 9, 9, ümumi 18 idi. Bu çevrələr bir-birinə bərabərdir deyə düzbucağın da bərabər hissələrə böləcəyini düşünürəm. Simmetriklik. Və bu məsafə düzbucağını bərabər bölür. İndi bu məsafə R-dir. Bu məsafəni bilmirik. Amma bilirik ki, bu ümumilikdə nə olmalıdır bura qədər? Bu 9-a bərabər olmalıdır. Düz bucaqlıdır də bu. Onda bura R-dirsə, bu balaca hissəyə 9 minus R deyirəm ki, cəmləyəndə 9 olsun. Məsafə 6-dırsa, mərkəzdən məsafəsi 6-dırsa, perpendikulyar 3-3 bölünübdür. Bəli, bura tətbiq edirəm, bu balaca 3 bucağa tətbiq edirəm. Pifagor teoremi. Bir saniyə. Pifagor teoremi olacaq ora. Yəni 9 minus R-in kvadratı üstə gələk 3-ün kvadratı bərabərdir R kvadratı. R 5 qoysam tutarmı? 9 çıx 5, 4, 4-ün kvadratı 16 tutar. Bəli, demək R 5-dir. Amma həlli tələb olunan sualda mütləq yazmalıyıq. Həştab 1 çıx 18 R topla R kvadratı üstə gələk 9 bərabərdir R kvadratı. R kvadratı islah getdi. 18 R mənfidir. Sağ tərəfə keçər, müsbət olar. Buradakı 81 ilə 9-u cəmləyəndə 90 eləyər. R bərabər oldu 5-ə. Radius oldu mu 5? Soruşur AB məsafəsi. Təkrar deyirəm ki,
Bu məsafə çevrənin nə idi? Radiusudur, 5 tapdıq. Bu məsafə çevrənin radiusudur, 5 tapmışıq. Bu məsafə ikisi bir yerdə də AB-yə bərabərdirmi? Onda belə çıxır ki, AB məsafəsi də 10-dur. Bu 40-cı sual idi. Bəli, sualın biri yaddan çıxar. Birdən 41-ci sualla davam edirik. Radiusları 15 və 17 olan iki çevrə xaricdən toxunur. Keçək bunların iki dənə çevrə xaricdən toxunur, eləmi? Biri böyük, biri balaca çəkməliyəm ki, biri radiusu 15-dir, birinin radiusu 17-dir. Aha. Yəsən bunu çox böyük çəkmişəm ya. Çirkin durur. Çirkin çevirə. Aha, so, getdik. Radiuslar 15 və 17 olan iki çevirə xaricdən toxunur. Əla, toxunur, şaxta baba yaxşıyır. Çevirənin A nöqtəsindən çevirələrin mərkəzlərini birləşdirən parçaya paralel keçirilən toxunan. Bunu diqqətlə başa oxuyun. İki dəfə işləyin, oxuyun ki, anlayasınız. Kiçik çevirənin deyir A nöqtəsindən çevirələrinin mərkəzləri birləşdirən parçaya, yəni O1, O2-yə, O1, O2 parçasına paralel keçirilən toxunan, toxunan mı? Hə, kiçik çevirən toxunandı da. Kiçik çevirənin A nöqtəsindən çəkilən toxunan, böyük çevirəni kəsəcəkdir. Diqqətlə baxın, görün nə edirik. Kiçik çevirənin A nöqtəsindən çevirələrin mərkəzlərini birləşdirən partiya paralel çəkilən toxunan, bax bu kiçik çevirənin toxunanıdır, böyük çevirənin kəsənidir. Böyük çevirəni B və C-də kəsir. B-də kəsir, bir də C-də kəsir. Çox gözəl, çox gözəl, pakizə, pakizə. AB məsafəsini soruşur. Başladıq. Radius 15-dir. Radius toxunana toxunma nöqtəsində perpendikulyardır. 15. Onda bu da çevirənin radiusu olacaqdır. Bu da 15-dir. Böyük çevirənin radiusu 17-dir. Düzdür. Onda bunu bura birləşdirsəm, bu da çevirənin radiusu olduğuna görə 17 olacaq. Sanki burada nə yarandı? Bu AB də, bu O1, O2-yə paralel dediyinə görə burada 90 dərəcədir. Yarandı mı burada düz bucaqlı trapesiya? AB məsafəsini soruşur. Nə edirik? Düz bucaqlı trapesiyanı görürsünüz də burada. Düz bucaqlı trapesiya gördük. Həmişə nə edirmişik? Hündürlüyü endirmişik. Hündürlüyü sürüşdürdüm. Hündürlüyü sürüşdürdüm. Əvvəla bu hündürlük 15-dirsə, burada 15-dir. Çünki paralel keçirilibdir. Bura 15-dirsə, bura 17-dirsə. Bir dəqiqə. Bu 17 yazmalıyam mən bura. Bu çevirənin radiusu 17-dir axı. Həyəcandan yazmışam. 15-dirsə, 17-dirsə, bura Pifaqordan 8 qalacaq mı? Necə tapacağam? 17-nin kvadratından çıxacağam 15-in kvadratını. Qalacaq 64, cavab 8. Axı O1, O2 məsafəsi ümumilikdə O1-dən O2-yə kimi 15 topla 17, 32 idi. 32-nin 8-i buradadırsa, onda geriyə nə qalır? 32 çıx 8. 24. Yəni bu məsafə 24-dür. AB məsafəsi əlbəttə 24-dür. Düz bucaqlıdır. Və yaxud da belə eləyə bilərdik. Bu çevirənin radiusu 17-dir axı. 8 buradadırsa 9 buradadır. 15-dən 9 24-ü verir. Elə bu da AB məsafəsi də 24-dür. Belə bir maraqlı, qəşəng sualdır. 42-ci suala keçməzdən əvvəl sizə bir neçə məlumat vermək istəyirəm. Onun üçün ağ səhifə açıb sonra 42-ni eləyəcəm. 1. Çevrələr xaricdən toxunursa, onlar arasındakı məsafələri tapmaq üçün, daha doğrusu, mərkəzlər arasındakı məsafəni tapmaq üçün, D deyirəm, mərkəzlər arasındakı məsafəyə D deyirəm. D bərabərdir, R1 topla R2. Çevrələr nə edir? Xaricdən toxunursa. Çevrələr daxildən toxunursa, onlar mərkəzləri arasındakı məsafəni tapmaq üçün, böyük çevirənin radiusundan kiçik çevirənin radiusunu çıxacağım. Bura R1 desəm balaca, bura da R2 desəm. Mərkəz arasında məsafəni tapmaq üçün böyük çevirənin radiusundan kiçik çevirənin radiusunu çıxacağım. R1 çıx, R2, R2 çıxı bir fərqi yoxdur. İndi bu çevrələr xaricdən toxunmayanda bunun radiusu R1-dirsə, bunun radiusu R2-dirsə, xaricdən toxunmayanda belə çıxır ki, o çevrələrin mərkəzləri arasındakı məsafə
mərkəzlər arasındakı məsafə R1 topla R2-dən böyük olacaq deyə. Niyə? Xaricdən toxunanda məsafə R1 topla R2-yə bərabər deyildimi? Mərkəzlər arasındakı məsafə, yəni bu məsafə R1 ilə R2-nin cəmindən böyükdür. Demək, bu halda nə deyirlər? Çevrələr bir-digərinin xaricində yerləşir, ortaq nöqtələri yoxdur. Çevrələr daxilindən toxunanda nə edirdik? Çıxırdıq. Amma bir-digərinin daxilində olar, amma toxunmaz da. Baxın, toxunmur, görürsünüz. Daxilindən toxunanda məsafə R1 çıx R2 idi. Düzdür mü? Göstərmişəm. Amma daxildə də amma toxunmur. O zaman o məsafə, yəni çevrələrin mərkəzlər arasındakı məsafə radiusların fərqindən də kiçikdir. R1 çıx R2, R2 çıx R1 fərqi yoxdur. Siz böyükdən kiçik çıxacaqsınız hər zaman. Aydın oldu. Daxildən toxunanda məsafə radiusların fərqinə bərabərdir. Amma daxildə də amma toxunmur. Demək o məsafədən belə kiçik olacaqdır. Bunları öyrənmək lazımdır. Bir saniyə. Deməli, çevrələr kəsişirlərsə, bu çevrənin radiusuna R1 deyirəm, bu çevrənin radiusuna R2 deyirəm, onların mərkəzləri arasındakı məsafəni tapmaq üçün, bu D məsafəsini. Üç bucaq bərabərsliyidir. De, baxın, bu üç bucağın bir tərəfi R1-dir. Bu üç bucağın bir tərəfi R2-dir. Oturacağı hansı qiymətlər ala bilər? Üç bucaq bərabərsliyinə görə yan tərəflərin fərqi ilə cəmin arasındadır. Digər iki tərəfin fərqi ilə böyük, cəmindən kiçikdir. Yəni, çevrələrin mərkəzləri arasındakı məsafə radiusların fərqi ilə cəminin arasında olar. Cəmin modulda yazmağa ehtiyac yoxdur. Yazdım da. Aydın oldu. Bu zaman çevrələr nə deməkdir? Kəsişirlər. Kəsişir. Şir, həmişə şirdir. Deməli, 42. 42-nə getdik. Radiuslar cəmi məsafə, yəni çevrələrin mərkəzlər arasındakı məsafə radiusların cəminə bərabərdirsə, biz buna etiqad demişik. Demək, çevrələr xaricdən toxunur. Baxın, bu şəkildir. Toxunur. Çevrələr xaricdən toxunur. Var B variantı. B-ni sildik. Məsafə O1, O2 məsafə. Gəl buna D deyək, daha aydın olsun. D, O1, O2. Sağdan oxuyun. Kiçikdir radiusların fərqindən. Məsafə radiusların fərqinə bərabər olanda nə olurdu? Məsafə radiusların fərqinə bərabər olanda çevrələr daxildən toxunurdu. Məsafə radiusların fərqindən də kiçikdirsə, çevrələr biri digərinin daxilindədir, amma toxunmur. Biri digərinin daxilindədir, amma ortaq nöqtəsi yoxdur. A variantı. Bu zaten bir deyildi ki, çevrələr kəsişirlər. Üç bucaq bərabərsindən çıxartdıq onun qaydasını. Çevrələr kəsişir C variantı. C-ni sildik, B-ni sildik, C-ni sildik. Nə qaldı? A-nı da sildik. Qaldı D. Heç bunun Y-si yoxdur ala. Y-si yoxdur bunun. Çevrələr daxildən toxunurlar. D bəndə heç kimə uyğun gəlmir. Çünki daxildən toxunanda radiusların fərqinə bərabər olmalı idi. Radiusların fərqindən kiçik olmalı deyildi. Bu Y-si sualdır da. Y variantı olmayan suallara Y-si sualdır. Y-si sual. Deməli, məsafə radiusların fərqinə bərabərdirsə, bayaq da dedik ki, daxildən toxunur bu. Əvvəlki videoya baxa bilərəm. Əvvəlki biraz qabaq alıb baxa bilərsiniz. Ancaq daxildən toxunanda məsafə radiusların fərqinə bərabərdir. Bunu çıxartdıq. Bu hal isə üç bucaq bərabərsliyidirsə, artıq bu nədir? Çevrələr bir digərinin xaricdən kəsişirlər. Ümumiyyətlə çevrələr kəsişirlər. Çevrələr kəsişir D variantıdır. Gəldik bura. D-ni də sildik. Məsafə radiusların cəminə bərabərsə toxunurdu. Məsafə radiusların cəmindən də böyükdürsə, onda onların bir digərinin xaricindədir və orta nöqtəsi yoxdur. Yəni C variantı. Xaricin toxunurdu heç kimə uyğun deyil. Gəldik 44 nömrəli sualla. Səncə dəqiqə deyik. 1 saat. Vay, vay. AB məsafəsi 12 çevrələrin uzunluqları cəmini soruşur. Biz bu çevrələrin heç birisinin radiusunu bilmirik deyə birinci çevrənin radiusuna A deyirəm, ikinci çevrənin radiusuna B deyirəm, üçüncünün radiusuna C deyirəm. Bu çevrələrin uzunluqları cəmi. Əvvəla AB məsafəsi dedikdə burada A yazmalıyam, çünki radiuslar bərabərdir. Axı burada B yazmalıyam, burada C yazmalıyam. A-dan B-yə qədər məsafə 12 deyəndə nə nəzərdə tutur? 2A topla 2B topla 2C bərabərdir neçəyə? 12-yə. Çevrələrin uzunluqları cəmi nə deməkdir? Bu çevrənin radiusu A-dır axı. Bu çevrənin radiusu A-dırsa
Çevrenin uzunluğunu üstüne yazalım. C beraberdir 2 pi r'de. Onda birinci çevrenin uzunluğu 2 pi r düsturuna göre 2 pi a'dır. Üsteceleç. İkinci çevrenin uzunluğu 2 pi r düsturuna göre 2 pi b'dir. R'in yerine b koyarım da. Üsteceleç. Üçüncü çevrenin uzunluğu 2 pi r düsturuna göre 2 pi r, 2 pi c yani. Öyle mi? Elə bunların hamısından pi'ni ortak vuruq çıxardım. 2 a topla, 2 b topla, 2 c yaransın. 2 a, 2 b, 2 c bizdə var. 12'dir. Yəni pi vurulsun 12 cavabdır. Böyük ihtimal bunu 12 pi kimi yazacaqlar. Həlli tələb olunan sual isə necə istəsən yaz, problem yoxdur. Yenə AB məsafəsi 18-dirsə, bura A desəm, radiuslar bərabərdir A, bura B desəm, burada B'dir, bura C desək, burada C'dir. AB məsafəsi nə deməkdir? 2A topla, 2B topla, 2C deməkdir. 18 verilibdir. Radiuslar, birinci çevrənin radiusu A'dır. Çevrənin ümumiyyətlə uzunluğu düsturu 2 pi r'dir. Uzunluqları cəmini soruşur. Birinci çevrənin uzunluğu 2 pi r düsturuna görə 2 pi a'dır. İkinci çevrənin uzunluğu 2 pi r düsturuna görə 2 pi b'dir. Üçüncü çevrənin uzunluğu 2 pi r düsturuna görə 2 pi r'in yerine nə qoyuram? C qoyuram. Bunların hamısından pi ortak vuruğu çıxdı. 2 a topla, 2 b topla, 2 c. Bilərəkdən pi'ni ortak vuruğu çıxardıram ki, bu 2 a, 2 b, 2 c yaransın, yerinə 18 qoyun. Pi vurulsun 18. Cavab oldu 18 pi. Bəli, bundan da videomuz sona çatdı. Növbəti videomuzda görüşmək ümidi ilə sağ olun.